kasıbçılıq dövlətçiliyin yerini verə bilməz. Dövlətçilik, vətən sevgisi, ana sevgisi, torpaq sevgisi bunu heç bir kasıbçılıqla, bunu heç bir maddiyyatla almaq olmaz. Bunun insanın içindən gəlməlidir. O içindən gəlindən sonra da siz fikirləşmir ki, sizin bu günləri mən soruşmuram ki, imkan necədir, nədir, nədir, kim var, kim yox. Ancaq inanın ki, vaxt gələcək sizlə sizin yaxınlarınız, qohumlarınız gurur duyacaq. Çünki əgər siz daxilində fikirləşsəniz ki, vətən sevgisi nədir, torpaq sevgisi nədir, hiss eləsən, o əhval ruhiyyə ilə işinizə, xidmətinizə yanaşsan, yanaşsanız sizin hər şeyə yaxşı olur. İnşallah gələndən sonra da ki, mən oradayam, əraziyəm. İndi Allah qismət eləsin, indi elə biləm ki, ikinci dəfədir mən millət vəkiliyəm. İndi bundan sonra da hər şey normal olacaq, Allahın köməkli ilə inşallah Allah qismət versə, can sağlığı olsa. Yenə də oradayam, görüşəcəyik də, müəyyən problemlərin həllində sizə kömək edəcəyik. Yəni, heç bir problem yoxdur. Əsas odur ki, siz canla başla xidmətinizi edəyin, belə də ki, sizin dağınızda dağ kimi durmuşum. Yəni, təşkisin yox, bütün Azərbaycan əsgərinin. Ölkəmizin prezidenti sizin dağınızda durursa, demək onun vəkilləri, millət vəkilləri də dağınızda durmalıdır. Siz xidmət eləməlisiniz, mənəli siz burada vaxtınızı keçirirsiniz, biz də orada sizə kömək eləməliyik. Yəni, eləməliyik, bizim də borcumuz budur. Sağ olsun prezidentimiz ki, müəyyən dəyişiklik oldu, müəyyən irəliləşlər oldu, Zakir müəllim təyin olundu, Zakir müəllim də maşallah çox enerjili insandır, çox belə xidməti bilən insandır, ağıllı, dərəkanlı insandır, əsgərlərin, görürsünüz, son nöqtəyə qədər gedir ki, gedir görür. İndi o qədər insan təkbirə döyür, təkbirə tək bölgəsi döyür, o qədər hərbi hissələrimiz var, o qədər xidmətlər var ki, o qədər problemlər var ki, gəlmətlər. Görün, görün.